Süd vəzi xərçəngi hormon pozitiv forma bir xanıma baxacağıq. Tamoksifen fonunda ultrason nəticəmizdə 10 milli endometrium qalınlığı. Buradan süd vəzi xərçəngindən müalicə alan pasientlərimizə, hormon pozitiv olan süd vəzi xərçəngi xəstələrimizə səslənmək istəyirəm. Əgər bu diaqnoz ilk dəfə sizdə qoyuldusa və qərar verilib ki, adət kəsilməlidir və tamoksifen adında preparatı 5 və ya 10 il müddətində qəbul eləməlisiniz, yaxşı olar ki, diaqnoz ilk qoyulan dönəmlərdə bir ginekoloji müayinədən keçəsiniz. Bura ginekoloqun konsultasiyası, smir testləri, ultrason müayinəsi, endometrium qalınlığı bilinsin. Tamoksifen fonunda endometrium qalınlaşmağı anormal bir haldır. 10 milli qalınlaşma normal qalınlaşma deyil. Əslinə qalanda adətdən kəsilmiş qadının endometrium qalınlığı ultrason müayinəsi zamanı xətvari görsənməlidir. 1, 2, maksimum 3 milli. Əgər 5 millinin üzərində bir qalınlaşma varsa, hələ bu qalınlaşma 10 millidirsə, orada biopsiya analizlərinin aparılması şərtdir, mütləqdir və bu yaxşı olar ki, histeroskopiya ilə, yəni görüntülü, ağıllı bir biopsiya şəklində olsun. Əgər bir qadının endometriumun qalınlığı nazik olsa belə, 3 milli olsa da belə simptomları davam edirsə, bu artıq endometrium qalınlığının fərqinə varmadan biopsiyaya birbaşa göstərişdir. Bir daha süd vəzi xərçəngindən, hormon pozitiv formadan əziyyət çəkən xanımlarımıza səslənim ki, həkimlərinizin təyinatı üzərində və yaxud da başqa bir klinikada əməliyyat olmuşsunuz, kimyoterapiya almışsa, həkiminiz məsləhət bilməyibsə, bu video sizin qarşınıza çıxanda bilin ki, ginekoloqların konsultasiyası sizin vəziyyətinizdə çox önəmlidir.